Onda da polisler mağar, Rus polisler mağar ilişkidir. Ne videolar sen paylaşırsan, sen bana koyar YouTube'da fikir bildirsen. Ne istediğin olsun sen ağzına. Hamıya salamlar dostlar. Bildiyiniz kimi bu son çəkdiyim Varavsko çıxmalar videosuna görə TikTok'da yani ki aləm dəyib bir-birinə və gördüyünüz bu pidir, yani belə deyim, ifadəmə görə üzr istəyirəm. Bu pidir yani ki mənim haqqımda video paylaşıbdı. İki dənə video paylaşmışdı, indi hamısını göstərəcəm. Sonra isə bir dənə video paylaşdı ki, harada ki mənə ağzına gələn yan söyür. Deyirlər belə gedib oturmuşsan Moskvada. Vurad bilə, yobad bilə. Üstündən düzdür 2 dəqiqə keçəndən sonra hamı çox gözəl bilir ki, o video necə aradan qalxdı TikTokda. Bir də onu deyim ki, bu videonun sona qədər izləyin. Çünki bu videoda WhatsApp danışıqları olacaq. Hansı ki o məzən gelib özlərini avara kimi, lotu kimi tanıdılar. Amma əslində çurbandılar, yəni qınidadılar da bir sözlə. Həqiqətən də yaxşı qardaşlardan da zəng gəlibdi. Deyiblər ki, axır ki yəni bir nəfər çıxdı da bu çumolar haqqında yəni video çəkdi ki, Azərbaycan görsün ki, yəni bunlar TikTok canavarlardı sadəcə olaraq. Və ona görə də bu videonu hər yanda dostlar paylaşın və bu videoya like qoyun ki, hamı görsün ki, yəni belə həyatda çurbanlar var yəni. Qısa konkret. Hə bir də onu deyim. Keçən videodan, yəni dünən paylaşdığım videodan bəri 6000 abunə gəlib kanalımıza. Çox sağ olun dostlar. Ona görə də hamı abunə ol düyməsinə bassın. 2000 neçə dənə kanalı varsa dostlar abunə olsun ki, tez bir zamanda 1 milyona çataq. Özünüz bilirsiniz ki, bax dünənlər 6000 abunə gəldiyinə görə bu günlərə mən video çəkirəm sizin. Çünki həvəsliyəm, belə deyim. Gəlin bir yerdə bir yaşaq dostlar və bu xiyarları zadı yığışdıraq TikTokda. Və çox uzatmadan dostlar keçək videomuza. Bir də burdan o Sekodur, Şakodur adı ona səslərəm. A, Peter bilə. Mən sən keçən videoda nəsə artıq əsib bir şey demişdim. Hə? Keçib video baxa bilərsən də pida. Ona danışıq da danışsan. Zeps, nə bilim, sən belə eləyim, hel eləyim. Şərəfsiz. Özün bilmirdin, onsuz 2 dəqiqədən sonra video silinəcək. Silindi də onsuz da, düzdür. Sən mən ciddi almıram, hə? Eşitsən? Mən prosto videomu bilsiz niyə paylaşıram? Çünki bəzi insanlar yazır ki, paylaş, paylaş falan zat. Dedim, prosto maraqlı olsun. Plus da ki, məzəhlər gəldi. O bəzi xiyarlardan da yəni ki. Ona görə istəyirəm ki, paylaşaq, yəni bu günlər əylənə. Yəni belə deyim qısa konkret. Yoxsa sən qoz qoyan var ala. İndi bir cokların çoxu baxacaq videoya qayıt deyəcək ki, əgər məndə zepsi soyun falan, mənə zepsi paylaşacaq. Yox qardaş, sən paylaşan deyiləm yəni, sən ağzıma gələni denən. Söhbət deyim orasındadır ki, mən bunu sadəcə izləyicilər üçün paylaşıram ki, əylənsinlər. Çünki belə xiyar var həyatda yəni, qısa konkret. Və belə deyim, onsuz da videoları dostlar silibdir bu. Hal-hazırda sadəcə olaraq mənə öpürəm yəni o izləyiciləri ki, mənə tez bazar yəni videonu atdılar ki, Zeps bunun haqqında video çək. Yəni aradan cıra bilməsin də, yəni belə deyim. Və gəlin dostlar, keçə bu bir qeyrətin videosuna, baxaq ki, nə danışır. Əvvələ salam aleykum amya, əvvələ salam aleykum amya. Çox əsəbiyəm, yuxudan duran kimi çox əsəbiyəm, amınızın bildiyi kimi. Yəni ki, niyə əsəbiyəm? Dostum videonu atıb mənə, qardaş dediyim uşaq, Zeps mənə paylaşıb, TikTok'un Varavsko tumoları. Belə ki, bir Varavskonun tumosu nədir, Zeps? Biz burada istirmik edirik, sən Varavskonun tumosu yazırsan, biz burada əziyyət çəkirik, maşlara da gedirik, orada burada əziyyət çəkirik. İçəridə əziyyət çəkirik, sən tumo yazırsan sonra. Tumo sonunda, ala, nə əziyyət çəksin, ala? Toyğun altına yumurta götürdüyü deyirsən. Ay sən kayıftasan ala, ay sən əziyyət çəkirsənsə, get ailəvin əziyyətini çək, hə, şərəfsiz. Durub mənim haqqımda burada ağzıma gələn söhüşləri deyibsən TikTokda, sonra da videonu silibsən. Yəni özünü çox gözəl bilirsən ki, necə silibsən də o videonu, düzdür. Ay sən əziyyət çəkən oğlan olsan, birinci ailəvin qədrini bilərsən. Bilsən necə, sən başa salım. Dünən dənə videoda ağzıma gələn video paylaşmışsan, da düzdür, ağzıma gələn sözləri yəni mən tərəfə ötürübsən. Sən ailəvin qədrini bilsəydin, o sözləri ifadə eləməzdin. Çünki özün bilirsən ki, mən də sən atvet olaraq o sözləri deyə bilərəm. Düzdür, yəni söyüşləri. Amma mən sonra demirəm. Çünki bizdə mədəniyyət qabiliyyət var, xiyar, çurban bilə. Gedi yaşa. Bu qorxmursan, al getdiyin yerdə nə bilmi, şalvar vres qəndindən çıxardanlar. Bu niyə açmıdır ya? Salam əleyküm. Şeydə biraz Zevsidə danışın. İnstagramda nömrə atmışdın. Demişdin sivəzə çıxınam nə. Buyur, eşdirəm. Ha, yadıma düşdü. Hə, buyur. Qaq eşdirsən məni? Eşdirəm, eşdirəm. Sənə danışan Z qalı. Hə, buyur. Bir də tanımazsan, bir də maraq elə, tanıdacaq var mən. O nə videolar sən paylaşırsan, sən Varavskoya YouTube-da fikir bildirsən. Nə bilim, Varavskoy çurbanlı, Varavskoy pasanlar. Orada Varavskoy sözü gedirsə, demək elə Ən nə o pişi, nə danışsan, ən mırtdaşsan sən, özə bu nə səsli danışsan məndən? CK kimdir? Səsim bu qoşma gəlmədi. Yox, CK nədir, başa düşmədim. Eşitməmişim belə şey. Belə üzbə üzsə, yəni, qoşma gəldirə bilərəm səs tonunu.
Hə, eşitsənə paçan. Mənə qulaq asın. Sən orada paçan nədir danışsan sən? Rusiya. Mən Rusiyada, Moskvada. Sən location at, gələk sənə problem yoxdur. Nə təhirsən, sən tarmaz seriyəsən. Videoya görə zəng eləyibsən, sən niyə seriyozlu adamsan bu bir. İkincisi, səni zaslıqan üçündür mənlə görüşəsən. Başa düşdün? Deməli dostlar, davamında söhbət olduğuna görə tam versiyanı Telegram kanalıma yükləyirəm. Kim baxmaq istəyirsə keçsin Telegram kanalına abunə olsun və baxsın. Nəsə, gəlin bu xiyarın videosuna baxaq ki, nə deyib sonra. Sumaya yazır sonra. Belə də ki, mən bu yolu gedirəm, axıra kimi gedəcəm. Buna söz yox. Sən niyə belə misiriyozun divizyeniyaları edirsən? Bana misiriyozun sözvə görə, sən həqiqətdən də şalvarın yanı çıxa bilər. Yəni, deyim biləsən. Ona görə də TikTok'a keç. Yəni, indi bu dəqiqə yəni, videoya baxırsan sən. O söhüşlərə görə bir-bir üzr üstə. Yəni qısa konkret səbəb elə deyim də, yəni gül kimi oturmuşuq da düzdür. Hələ ki sakit olaq da, yəni sakitsən oturaq yerimizdə. Binəqədiləri özündə yazırsan, binəqədiləri söydü üzr istədi. Belə də ki binəqədiyə söymək teması tamam ayrı temadır. Onu sən mənlə danışmamış, o binəqədilərə söymək temasını bilə bilməzsən. Mənim özümdən oturub şəxsi danışmamış, bilə bilməzsən nə görə söymüşəm. Özə öz sən orada deməlisən ki üzr istəyir, padlo deyil, üzrün də padlo. Əddalbin. Mən deyim ki üzr istəmənin padlosu var ha, pidlər. Bu xəstə də alıb, coşqun. Bu cicdi ha. Deyir, bir nəqədini söhmək başqa temasıdır. Xiyar, o pişi söhür söhmüyorlar. Bir nəqədə mən də yaxşıram. Yəni, bir nəqədə o bədə əhali var. Tutsalar sən bilə, sən eləyərlər, xiyar. Yəni, bilirəm ki, burada indi bir nəqədə şuralara baxıb, deyirlər, bu xiyara bax, bunun başı gedib, ha, yəni. Bu sekonun, sekodun, mekodun adı. Burada yəni dostlar deyim ki, yəni çox üstünə düşmür bu uşağın. Yəni cicdi də, başı işləmir, başı işləyir. Nəsə uzatmayaq, keçən növbəti video bilin. Əvvəla, assalamu aleykum və rəhmətullahi və bərəkatuhu, Zevs. Namaz görsən, hə? Zevs. Zevs, sən mənə tanıysan, hələ. Sən kimsən ki, hə, YouTube çəkirsən, puldan ötürü kimlərsə çəkirsən video, yazırsan ki, barab, TikTok. Puldan ötürü kimisə çəkirsən video nədə, hələ, xəstəsən, hələ, sən? Sən gici bəcərsən, hələ? Pulu nə dəxilsin, hələ, bura, xiyar. Həyləncə konseptdir da la, bidir bilə. Sən xəstə dallandı. Puluna da la başa düşmə. Sən kimsən ki, sənə görə mənə pul verələr? Mən də sən suya. Əsəcə özümə söymüşəm ki, la xəstəsən olasan. Dost keçin videoya baxın görüm hələ bundan qabaq. Nə deyirəm ki, mən orada? Əyləncə videosudur. Çurbandır da bu yəni, başqa heç nə. Xəstə toyuğa. Qoyun tusmaları. Birincisi tusma olduğumu harada görübsən, aydınlığım ver. Aydınlıq istəyirəm səndən. Tusma olduğumu harada görübsən. İkincisi də ki, belə sən kimsən ki, mənim çəkdiyim əziyyətləri heç kim dana bilməz. Başa düşün, o içəridə 17 dəfə yatmaqlarımı heç kim dana bilməz. 17 dəfə yatmaq nə də la? Nə danışsın? İçəridə 17 dəfə yatmaq mənim Mən heç demirəm qardaş. 17 dəfə yaqın putulkansında yatıb. Dana bilməz. Bakıya gəlim, inşallah səndən görüşəcəm. Bu söhbət bu yerdə qalıb və sən mənim mafiya talpamı görəcəksən. Bir tənə mafiyalarla olanları. Sən... Ha? Bir tane göz arka fırını. Bir tane göz. Gözde. İkincisi de ki, bile, sen kimsen ki, benim çektiğim əziyyətləri heç kim dana bilməz. Başı düşünə, o içəridə 17 dəfə yatmaqlarımı heç kim dana bilməz. Mən Bakıya gəlim, inşallah səninlə görüşəcəm. Bu söhbət bu yerdə qala bilir və sən mənim mafiya talpamı görəcəksən. Bir tane haqqlarla olanları. Sən görəcəksən inşallah. İnşallah. O bir tane gətirəndə o akulalar var, yəni o dişofka akulalar da, yəni belə deyim də. Olan mən üstümə göndərəndə o bir tane dənə yağlasınlar nehrə yağı ilə. Çünki şəhərin arası girə bilər yəni, onu deyim biləsən. Sən görəcəksən inşallah. Yəni mənim talpamı görəcəksən, mənim qardaşlarım ölməyib. Zevs, ya o videonu siləcəksən, ya da səndən başqa cür danışacaq. O binəqəd uşaqlarının temasında deyirsənsə, O sonra temada mən bir nəqəd uşaqlarını elə deyəndə özümdə olmamışam, klişə tullanmışdı. Ondan sonra bir ay 5 gün maşdağa da yatmışam. Nə yapmışam ala? Klişə tullanmışam da. Xəstəsən. Sən kim sən nə yoxşur ala? Parkurdur da bu. Parkurdur da bu. Bu xəstədir, Allahın da olsun. Sən kim sən nə yoxşur ala? Deyim də sən. Elə bir kimsə öldürübsən məsələn, da İraqda yani. Sonra qayb desən ki, mən özümdə olmamışam, balkondan tullanmışam. Krişadan özü. Bu canlı yerində quşluya heç, amma girib video paylaşıb, bir aydan çoxa video qalıb orada. Deməli, bu insan özü bilə bilə. Ala, konçinlidir də. Baş işləm. Ala, konçinlidir. Dostlar, bu məştəqədə yəni əziyyət çəkib, yəni buna hörmət edin, ha. Yəni, hər oğlan başı üçün deyir, məştəqədə əziyyət çəksin dəlixanada.
Düzdür yani. 17 dəfə yatıb. 17 dəfə yatıb. Yani, dərəxanada da. Bir dənə de, dedi videonu sil, zəif sə. Sildi biraz sən zəngir. Düzdə. Allahın da olsun bu çırpanın başı var. Belə deyəm, Seko. O sözləri bir-bir sən yedizdirəm, yani ki. Baxmayaq ki, mən Moskvadayım yani. Hal-hazırda Bakıda, ümumiyyətlə Azərbaycanda deyiləm də de, yani. Son sözləri bir-bir yedizdirəm. Yani ağıllı ol, malış. Mənim qabağımda heç kim at oynada bilməz. Mən Bayramlı Sərvan Məzahiri oğlu 1996-cı ildə Beyləqan rayon Mayak kəndindən doğulmuşam. Bir deyək, Sərvan zəng gəlir, baxaq ki, nə deyirəm. Alo, salam mələk. Instagramdan. Ha, yaxşıdır. Ha, yaxşıdır, yaxşıdır. Buyur qardaşım. Çəkilib, deyək. Video çəkilib, kapraza da. Sözümü dənə bilə. Salam mələk. Salam mələk. Mən o... orada mən deyəli, mənim qarım Rusiyada mənimləm. Birincisi, orada mənə öldürürlər, qardaş ki, burada indi insanlar səhv başa çıxıb da. Mən öldürürlər, mən orada o, mənə söyən insanlara, mən elə bir ki, öz sözümü deyirdim da, yəni, mənə təhqir edirəm, mən də onlara sözümü deyirdim. Elə bir ki, həm də biraz içkiliyim, daha sıx danışım, mən var ki, burada içkiliyim həm də. Bir də ki, mən orada o ki, qaldım, polisdən qaçma, onun bir... Haradasa bir ay soru olubdu, o polisdən qaçdı, eləmək polis yadı qaçdım. Mən onu Moskvadaydım. Mən onu Moskvadaydım, qardaşım, anı dolanlığa deyirəm ki, mən ondan Moskvadaydım, Türkiyəyə deyib gəlmişdim, 3 aydan bir sənə Rusiyada qalan insansın da, bir sənə registrasiya olmalısan. Çünki aeroport dəyişmələrdir. Mən də ki, İstanbula qayıdıb, bir gün qalıb, qayıdıb gələndə, mənim pensatımı doğru düzgün vurmamışdı aeroportda. Nə tərsli olmuşdu, bilməm də, Damedodov aeroportunda. Ha, onda da polislər mənə Rusiya Rus polisləri mənə ilişirdi. Mən onda gördüm ki, mənim üstümə gəlir. Mən qaçdım, yandaydım, qaçdım. Bildim ki, yox, sən heç nə demirəm, Əmrə. Prosto video çəkmişəm də, mən sənə deyirəm. Videoda gördüm də, yox, sən heç nə deməmişəm. Bir qardaş, mən deyirəm, sən yəsən ki, paramız qoyun çıxmalar. Yox, yox, bizim ortaq dostlarımız var da, yəni biz... Düzdür. Mən elə insan deyirəm, kətdə valla müjik adamım, özüm üçün işləyən adamım. Allah köməyən olsun, qardaş. Bir dedə elə çəkilir, elə cəmaat biləcək, kakras video düşəsən. Tamam, yəni sən izləyicilərdə, sən bizim qardaşımızsan. Valla, sən həm deyirsən, mən onu. Öpürəm, valla. Bu TikTok-dakı canavara nə demək istəyirsən? TikTok-dakı vorrana nə demək istəyirsən? Əş, valla, bir sən Varabskoy sosial şəbəkədə olmamalıdır, qardaşım. Varabskoy tünün qapmalı Yenə də deyirəm, onlar hamısı rısafqa şaxlardır, mən onları sevmirəm. Yenə də, mən elə insan deyirəm valla, sən indi ortaq dostlarımız var, yəni Səhədə tanıyam, mənim tanıyam. Yəni bilirsən ki, nədir, yəni elə şeyləri mən sevən insan deyirəm. İnşallah da, özüm də Moskvaya gəlməliyəm, yanında inşallah görürəm, gəlsən Bakı. Gəl qardaş, gəl qulluğunda yəm sən, gəl qulluğunda, öpürəm qardaş. Öpürəm qardaş, öpürəm qardaş, öpürəm, sağ ol, çox sağ ol. Sağ ol, qardaş, uğurlar, dəstəkləyirəm, deyirəm sənə. Sağ ol, sağ ol, çox sağ ol. Sağ ol, qardaş, sağ ol.